Ich will dich in die Tannen gehen, dahin, wo ich sie zuletzt gesehen. Aman! Doch der Wind wirft ein Tuch aufs Land. Murat! Alman dilinde hadi. Rammstein! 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 Und der Wind steht so schwarz und leer. Und die Vögel singen nicht mehr. Ohne dich kann ich nicht sein. Ohne dich. İfade yoktu öyle bir, ifade yoktu. Bitti bin ich auch allein. Ohne dich. Ohne dich kann ich nicht sein. Ohne dich. Mit dir bin ich allein. Ohne dich. Ohne dich seh ich nicht durch. Taştan sayılır. Taştan sayılır. Selam aleyküm. Selam. Özünüzü təqdim edin zəhmət olmasa. Orxan efendi. Bu hansı dildə oxuyurdun? Rammstein, Rammstein. Bəli, Rammstein, ona diş. O ne diş? Mən əslində bu mahnını tanıyıram ama bu tanımadım. Yani bu mahnını tanıyırsan tabii ki hamı tanıyır. Alman dilində danışırsınız. Çok güman ki müəyyən qədər bilirəm bəli. Ay yaxşı da indi biz bir başa düşməyəcəyik nə danışacaqsan? Yox, mən danışmayacağım. Sadece soruşdum. Özün de danış. Hə. Oxuduğun, oxuduğunuzun mənasını bilirsiniz? Oxuduğun mənasını bilirəm bəli. Nədə, nə haqdaydı? Nə deyir elə? Kəlmə. O ne diş? Kanichnik sein. Sənsiz mən heç kiməm. Aha. Sənsiz mən həmişə eyni zamanda yalnızam. Mahnının məğzi, mətni çox romantikdir, aranjımına baxmayaraq. Rammstein'a xas bir bu hava var bu nəğmədə. Təbii ki, belə də olmalı, başqa cür ola bilməz. Rammstein yəni belə slow. Orxan, sən Rammstein fanatısan, sən məhz niyə bu mahnını seçdin? Mənə görə bu mahnı fanatı səni ifadə eləmədi, mən işinə başa düşmədim sən. Heç işinə başa düşmədim. Aydındır. Bağışda məni. Yox, problem deyil. Səsini başa düşmədim, dilini başa düşmədim. Sanki nə bilim, sən elə bil ki, ən son anda bu mahnını oxumusan. Ya bəlkə bu sənin sevdiyin tərzdir, mənə çatmadı. Ola bilər. Ola bilər ki, səbəb mənəm, sən deyilsən. Yəni, sadəcə hiss etdiyimi deyirəm. Niyə bu mahnı, nəyə görə başa düşmək istəyir? İndi qorxun hədisə. Sadəcə son anlar, son anlar deyəndə son illərdə mən metal musiqisinə daha çox maraq göstərirəm. Eyni zamanda opera vokalla məşğulam. Və fikirləşdim ki, bu opera vokalı Rammstein-də mən tətbiq edeyim. Çox yaxşı olardı, pop musiqiyə yaxın, pop musiqiyə, okay. Çünki bu pop müsabiqədir. Hevsləndim, əslində potensialın, yəni səsin maşallahdır, yəni səsin balaca səs deyil. Amma mən deyim ki, çox sevindim ki, Azərbaycanda belə müxtəlif zövqlərdə musiqi, xüsusən də sizin ən sevdiyiniz rock janrda. Bəli, mən görürəm ki, bu yarışmada biraz çoxdur, yəni rock sevdalısı. İsa eşidirsən, İsa Məlikov. Amma bir başqa tərəfdən də sevinirəm ki, doğrudan da bizdə, sən demə Azərbaycanda müxtəlif janrlardır, oxuyan insanlar var, müğənnilər var və müxtəlif janrları sevən insanlar var. Bu da bizim Azərbaycan xalqının zəngin ruhu ilə əlaqədardır. Onun üçün sən çox sevindim. Mən sizə deyim ki, son olaraq onu deyim ki, bu mahnıda müşahidətdə xüsusi ləzzət hiss elədim. Çox güman ki, sizi Orient Express rock qrupu müşahidə edir deyə. Mən bu ahəngi hiss elədim. Rammstein'ı da sevirəm, bunu da sevirəm, benzini də sevirəm, obici də sevirəm. Amma axtardığım səssizin vokal deyildi. Amma hökmən davam edin bu istiqamətdə, bu cığırda rock Azərbaycanda olmalıdır. Bəli, bəli. Alternativ musiqi. Çox sağ olun. Minnətdaram. Hoş gəldik. Təşəkkürlər sizə. Olurlar sizə.